Artıq pensiyaçılar dərman alarkən daha az ödəyəcəklər. Apteklərdə tətbiq olunan yeni indirim sistemi yaşlı vətəndaşların həyatını bir qədər də asanlaşdırır. Bu təşəbbüs onların sağlamlığının qorunmasına və gündəlik xərclərinin azaldılmasına xidmət edir. Xalqın ehtiyacı var deyə müəyyən sosial ehtiyac demək, o da adamların sabahı inamını artırır. Dəxli yoxdur, nə qədər indirim edir. Burada diqqət məsələsi, qayğı məsələsi gözəl olur. Sizdən eşidirəm, amma gözəl şey olar. Yəni məlumatım yoxdur, amma belə bir şey varsa çox gözəl olar. Məlumatım yox idi, ancaq o günləri nəsə televizorda belə ötərki eşitdim, fikir vermədim çox. Çox yaxşı bir haldır, ancaq hələ rast gəlməmişəm, xəbərim də yoxdur. Dövlət Sosial Müdafiə Fondundan bildirilir ki, sosial ödəniş alan şəxslərə sosial dəstək məqsədi ilə 2023-cü ildən ölkədə Sosial Tərəfdaş adlı layihəyə start verilib. Dövlət və özəl sektor arasında tərəfdaşlıq nümunəsi olan bu layihə Dövlət Sosial Müdafiə Fondundan pensiya, müavinət, təqaüd, ünvanlı dövlət sosial yardımı və kompensasiya alan vətəndaşları əhatə edir. Vətəndaşlar artıq sosial mobil tətbiqini telefonlarına yükləyib qeydiyyatdan keçməklə tətbiqdə göstərilən sosial tərəfdaş barkodunu əldə edir. Həmin barkod vasitəsilə tərəfdaş olan xidmətlər sahəsində böyük supermarketlər, aptek, klinika və mağazalarda alış-veriş etdikdən sonra kassaya ödəniş zamanı təqdim etdikləri barkod vasitəsilə endirimlərdən yararlana bilərlər. Vətəndaşlar sayta daxil olub endirimin təklif olunduğu apteklərlə tanış ola bilərlər. Onu da qeyd edək ki, layihə çərçivəsində ötən müddət ərzində 1.778.549 əməliyyat həyata keçirilib. Vətəndaşlar alış-veriş və xidmətlərdən istifadə zamanı təklif olunan endirimlərdən faydalanıblar.